Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Avqustun 19-da İmişlinin keçmiş icra başçısı William Hacıyevin məhkəmə prosesi keçiriləcək. Bakı Ağır Cinayətlər Məhkəməsində keçiriləcək prosesə hakim Tilman Hüseynov rəhbərlik edəcək. Xatırladaq ki, istintaq orqanı tərəfindən həbs edilən William Hacıyevə qarşı vəzifə səlahiyyətlərini aşma, mənimsəmə və rüşvət alma maddələri ilə cinayət işi qaldırılıb. Səbali rayon məhkəməsinin qərarı ilə William Hacıyev 4 aylıq həbsə məhkum edilib. Bu arada Prezident İlham Əliyev Naxçıvan Muxtar Respublikasının Sədərək rayon icra hakimiyyətinin başçısı Habil Hüseynoğlu İbrahimovu vəzifəsindən azad edib. Prezident İlham Əliyev tranzit yük daşımaları üzrə koordinasiya şurasının yaradılması haqda 21 oktyabr 2015-ci il tarixli fərmanına dəyişiklik edib. Dəyişikliyə əsasən bundan sonra şuranın sədri İqtisadiyyat Naziri deyil, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri olacaq. Şuranın üzvləri sırasında isə İqtisadiyyat Nazirinin müavini yer alacaq. Şuranın fəaliyyətinin Tarif Şurasının katibliyi deyil, şuranın katibliyi özü təşkil edəcək. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi isə katibliyin tərkibinin formalaşdırılmasını və fəaliyyətini təşkil edəcək. Son vaxtlar ölkə ərazisində koronavirusa yoluxma sayının artması ciddi narahatçılığa səbəb olub. Belə ki, artıq Nazirlər Kabineti yanında operativ qərargah karantin rejiminin sərtləşdirilməsi üçün müzakirələrə başlayıb. İddia olunur ki, yaxın zamanda operativ qərargah karantin qaydalarının sərtləşdirilməsi ilə bağlı qərar qəbul edəcək. Xatırladaq ki, avqust ayının 1-də Azərbaycan ərazisində koronavirusa yoluxma sayı 671 nəfər olub. Avqust ayının 8-də isə bu göstərici 2 dəfə artaraq 1220 nəfər olub. Bugündən ölkədə istifadəsinə icazə verilən vaksinlərə qarşı əks göstərişləri olan şəxslərə əks göstəriş sertifikatı veriləcək. Səhiyyə Nazirliyi, Təbib və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi birgə məlumat yayaraq deyiblər ki, əks göstəriş sertifikatı almaq üçün ərazi üzrə poliklinikalara müraciət etmək lazımdır. Poliklinika həmin şəxslərin məlumatlarını Səhiyyə Nazirliyi tərəfindən yaradılmış xüsusi komissiyaya təqdim edəcək. Komissiyanın rəy əsasında isə vətəndaşlara əks göstəriş sertifikatı veriləcək. Laçın şəhəri boşdur, orada bir nəfər də sakin yoxdur, hər şey bağlıdır, mağazalar işləmir. Laçında Rusi sülməramların postlarından və keçib gedən avtokolonlardan başqa heç nə yoxdur. Bu sözləri Azərbaycanın güc qurumlarından birinin əməkdaşı Turan İnformasiya Agentliyinə deyib. O deyib ki, Laçın dairəsində ancaq Ermənistan nömrəsi olan 3-4 avtomobil görüb. Lakin buna baxmayaraq, bu dairədən hər gün çoxsaylı ağır hərbi texnikaya malik Azərbaycan kolonları keçir. Adının açıqlamasını istəməyən şəxs Qarabağa uzun sürən izamiyyətdən qaydarkən Qubadlı, Ağdam, Kəlbəcər, Füzuli, Cəbrail və Zəngilan ərazilərindən keçib. Müsahib deyib ki, razılaşmaya əsasən erməni avtokolonları sülh məramlıların müşayiəti ilə Laçın rayonu ilə Ermənistana həftənin tək günləri, azərbaycanlı kolonlar isə cüt günləri keçir. Azərbaycanlılar bu qrafikə ciddi əməl edir, ancaq ermənilər bu yolla həftənin bütün günləri gedib gəlirlər. Çərşənbə axşamı, cümə axşamı və şənbə günləri erməni sürücülər Azərbaycan kolonlarının səhər saat 9:00-da şimaldan cənuba, axşam saat 16:00-da isə cənubdan şimala gedəcəyini gözləyirlər və bu vaxt aralığında hərəkət edirlər. Güc strukturunun zabiti deyib ki, azərbaycanlı və erməni sürücülər rusların tələbi ilə avtomobillərdən milli bayraqlarını çıxarırlar. Sülhməramlılar deyirlər ki, bu ona görə edilir ki, yerli əhali onların hərəkətinə mane olmasın. Əvvəllər bu yol kənarlarında duran mülki şəxslər avtomobilləri daşa basırlarmış.
Rusiya bugündən hərbi təlimlərə start verir. Təlimlər sentyabrın 15-nə kimi davam edəcək. Təlimlər təkcə Rusiya ərazisində deyil, eyni zamanda Ermənistanda da keçiriləcək. Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata görə, təlimlərdə quru qoşunları, Qaradəniz donanması, Xəzərdəniz donanması və aviasiya iştirak edəcək. Quru qoşunlarının hərbi təlimlərinin Astraxan və Rostov oblastlarında, Krasnodar və Stavropol kraylarında, eyni zamanda Dağıstan, Çeçenistan, Kırımda da keçiriləcəyi deyilir. Bundan başqa, Rusiyanın Ermənistan, Abxaziya və Cənubi Ossetiyadakı hərbi bazalarında da təlimlər keçiriləcək. Rusiya Liberal Demokrat Partiyasının sədri, Rusiya Dumasının deputatı Vladimir Jirinovski yenidən öz açıqlamaları ilə gündəmi zəbt edib. Bu dəfə o, Azərbaycanın Rusiya səfirinə nota verməsi ilə nəticələnən açıqlamasına yenidən açıqlıq gətirməyə çalışıb və deyib ki, verdiyi açıqlamada təkrarımız heç nə deməyib. Stat, zənnimcə mən sadəcə proqnoz vermişdim. Demişdim ki, orada Türk ordusu olsa, bu bütün Cənubi Qafqaz üçün pis olacaq. İlham Əliyev isə tərifləmişdim. Çox möhtəşəm və müdrik rəhbərdir. Mən demişdim ki, Rus əskərləri ölməsin. Biz İlhamı təkbətək çağırırıq və deyirik, səndə sənin istədiyin ərazi olacaq. Qarabağ müharibəsində işğaldan azad olunan əraziləri nəzərdə tuturam. Amma heç kimin Rus əskərinə çəp baxmağa hünəri çatmasın. Burada inciməli nə var? Statın sonu. Xatırladaq ki, avqustun 1-də Azərbaycan Xarici İşlər Nazirliyi Rusiya səfirliyinin nümayəndəsinə nota təqdim etmişdi. Notada deyilirdi, Rusiya Dövlət Dumasında deputat mandatı ilə təmsil olunan bir şəxsin bu davranışının qeyri-etik olmaqla yanaşı dövlətlərimiz arasında mövcud olan dostluq və strateji tərəfdaşlıq münasibətlərinin ruhuna uyğun olmadığı, ha belə, bu münasibətlərə zərər gətirilməsinə hesablanmış məsuliyyətsiz və təxribat xarakterli ifadələrin səsləndirilməsinin qəbul edilməz olduğu vurğulanıb. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 10-da Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu gecə 24-28, gündüz 34-38 dərəcə isti, Bakıda gecə 26-28, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-65, gündüz 30-35% təşkil edəcək. Abşeron çimərliklərində şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə isə Abşeron yarımadasında isti hava şəraiti fonunda zəif küləklərinin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq metrosas insanlar üçün əlverişsiz olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-40 dərəcə isti, dağlarda gecə 15-20, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.